Salam, Kanal 3-ün efirində xəbərləri baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olun. Məhkəmə jurnalisti həbsdə saxladı. Hacıbala Abutalıbov etirazçılarla görüşdü. Məmmədyarovun çıxışından heç nə başa düşmədim. Fəzail Ağamalı. Ermənistan parlamenti buraxılır. Bakı Apellyasiya Məhkəməsi Reallıq info saytının redaktoru İkram Rəhimov barəsində 2 aylıq həbs qəti imkan tədbirinin seçilməsi haqda Səbai rayon məhkəməsinin qərarını qüvvədə saxlayıb. Bugün noyabrın 1-də Bakı Apellyasiya Məhkəməsi Reallıq info saytının redaktoru İkram Rəhimov barəsində 2 aylıq həbs qəti imkan tədbirinin seçilməsi haqqında Səbai rayon məhkəməsinin qərarını qüvvədə saxlayıb. Prosesi izləmiş yaxınlarının deməsinə görə İkram Rəhimov məhkəmədə çıxış edib. O bildirib ki, heç bir cinayət törətməyib, barəsində seçilmiş 2 aylıq həbs qəti imkan tədbiri qanunsuz olduğu üçün dəyişdirilməlidir. İkram Rəhimov həmçinin bütün ittihamları rədd edib, onun Azərbaycan Prezidentinin köməkçisi Əli Həsənovun və Mətbuat Şurasının tutdurduğunu deyib. Məni həbs edəndə elə ilk sualları Əli Həsənovla və Mətbuat Şurası haqqında yazılarım barədə oldu. Jurnalist məhkəmədə belə deyib. Məhkəmə heyəti jurnalistdən tələb edib ki, mahiyyəti üzrə danışsın. Yekunda jurnalist barəsində 2 aylıq həbs qəti imkan tədbirinin seçilməsi barədə qərar qüvvədə saxlanılıb. Xatırladaq ki, İkram Rəhimov oktyabrın 26-sında Dövlət Təhlükəsizlik Xidməti əməkdaşları tərəfindən saxlanılıb. Şəxsi maşınları ilə yük daşıyan sürücülər cərimələrə görə etiraz ediblər. Baş nazirin müavini Hacıbalı Abutalıbov aksiyacılarla görüşərək problemi həll etməyə çalışıb. Onun səsləndirdiyi fikir aksiya iştirakçıları tərəfindən alqışla qarşılanıb. Yük daşıyan maşınların sürücüləri oktyabrın 26-sından etibarən Bakının mərkəzi ünvanlarına daxil olanda radara düşürlər və nəticədə 40 manat cərimələnirlər. Bununla əlaqədar etiraz aksiyası keçirən sürücülərlə görüşən Baş nazirin müavini Hacıbalı Abutalıb o problemi həll etməyə çalışıb. O sürücülərlə görüşdə aidiyyatı qurum rəhbəri ilə telefon əlaqəsi yaradaraq cərimələrin dərhal dayandırılmasını tələb edib. Hacıbalı Abutalıbovun qabağınızda ax çörək yeyib qara çörəyi yeyənləri düşünmürsüz sözləri isə narazı sürücülərin alqışları ilə qarşılanıb. Abutalıbov həmçinin bildirib ki, Daxili İşlər Naziri Ramil Usubovla bu məsələni müzakirə edəcək və sürücülərə güzəşt olacaq. Məsələ ilə bağlı Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin Yol Patrul Xidməti Şöbəsinin rəisi Kamran Əliyev təxminən 200-ə yaxın protokolun ləğv ediləcəyini açıqlayıb. Hacıbalı Abutalıbovun telefonda kimə əsəbləşdiyi açıqlanmasa da, onun Dövlət Yol Polisinin rəhbərliyi ilə danışdığı şübhə doğurmur. Abutalıbovun sərt etirazından sonra Kamran Əliyevin 200 protokolun ləğv ediləcəyini açıqlaması da bunu təsdiqləyir. Məmmədyarovun çıxışından heç nə başa düşmədim. Bu sözləri millət vəkili Fəzail Ağamalı, Elmar Məmmədyarovun oktyabrın 29-unda İstanbulda Azərbaycan, Türkiyə və Gürcüstanın Xarici İşlər Nazirlərinin 7-ci üçtərəfli görüşündəki çıxışı haqqında danışarkən deyib. Oktyabrın 29-unda İstanbulda Azərbaycan, Türkiyə və Gürcüstanın Xarici İşlər Nazirlərinin 7-ci üçtərəfli görüşü keçirilib. Görüşdə diqqət çəkən məqamlardan biri Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarovun çıxışı ilə bağlıdır. Belə ki, Nazir Elmar Məmmədyarov ana dilində çıxış edərkən rabitəsiz ifadələr işlətməsi anlaşılmazlıq yaradıb ki, bu da sosial şəbəkələrdə geniş diskussiyalara səbəb olub. Milli Məclisin deputatı Fəzail Ağamalı Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarovun məşhur çıxışına qulaq asdığını bildirib. Düzü Elmar Məmmədyarovun çıxışına qulaq asdım, amma heç nə başa düşə bilmədim. Hər hansı nazirin öz dilində danışa bilməməsi yaxşı hal deyil. Bütün nazirlər dövlət məmurları Azərbaycan dilində danışmağa və dilini mükəmməl şəkildə bilməyə borcludur. Millət vəkili Aqil Abbas isə deyib ki, hər bir dövlət məmuru kimliyindən asılı olmayaraq dövlət dili olan Azərbaycan dilini səlis bilməlidir. Əgər bir məmur Azərbaycan dilini bilmirsə, müəllim tutub öyrənsin. Millət vəkili daha sonra Elmar Məmmədyarovla bağlı zarafatyana təklif edərək belə deyib. Dilçilik institutunda sözlərin yazılış qaydası orfoqrafiya ilə bağlı sözlük hazırlanır və mübahisələrə səbəb olur. Mən də orada təklif elədim ki, Elmar Məmmədyarovu Dilçilik İnstitutuna məsləhətçi kimi işə götürsünlər, onlara kömək eləsin. Nikol Paşinyan yenidən məğlub oldu. Ermənistan parlamenti buraxılır. Parlament yeganə namizəd olan Nikol Paşinyanı yenidən baş nazir postuna seçməyib. Ermənistan parlamenti yeganə namizəd olan Nikol Paşinyanı yenidən baş nazir postuna seçməyib. Bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat yayır. Qeyd edək ki, seçki formal xarakter daşıyır. Xatırladaq ki, Nikol Paşinyan oktyabrın 16-sında istefa verib. Ölkə qanunlarına əsasən, parlament 2 dəfə baş naziri seçə bilməzsə, buraxılır.
Birinci seçki oktyabrın 24-də keçirilib. Odur ki, bu dəfə də seçki baş tutmadığından Ermənistan parlamenti buraxılır. Növbədənkənar parlament seçkilərinin dekabrın 9-da keçiriləcəyi gözlənilir. Seçkilərin keçirilmə tarixini ölkə prezidenti elan edəcək. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.